Mən gəncəm, bilirəm, istiqbalım var. Hələ bədr olmamış bir hilalım var, deyən, amma cəmi 29 yaşında güllələnən Mikail Müşfiq. Ana dedim, ürəyinə yanar. 1908-ci ildə Bakıda Dağlı məhəlləsində Ziyalı Mirzə Əbdülqədirin ailəsində anadan olub. Əslən xızlı olan ailədə Müşfiq 4-cü uşağı idi. 6 aylıq olanda anası Züleyxa dünyasını dəyişir. Müşfiq 3 yaşına kimi Xızıda, süd anası Səfiyənin himayəsində qalır. 6 yaşı olanda 46 yaşlı atası da dünyasını dəyişir. Bundan sonra uşaqların çətin günləri başlayır. Müşfiq küçədə siqaret satır. Şeirə maraqı olduğu üçün şeirlər deyirdi. Əvvəlcə Rus-Azərbaycan məktəbində, 1920-27-ci illərdə Bakı Darül müəllimində, 1927-31-ci illərdə isə Pedagoji İnstitutda təhsil alır. Müşfiqin Bir Gün adlı ilk şeiri 1926-cı ildə, Küləklər adlı ilk kitabı 1930-cu ildə çap olunur. 1932-ci ildən yaradıcılığının ən məhsuldar dövrləri başlayır. Kitablar çıxarır, həm də tərcüməçiliklə məşğul olurdu. 7 ildən çox Bakı məktəblərində dərs deyir. 1931-ci ildə institutun buraxılış gecəsində Dilbərlə tanış olur. 1933-cü ildə onlar ailə qururlar. 1934-cü ildə dünyaya gələn oğlu Yalçın dünyasını dəyişir. Bundan sonra Müşfiqdə daxili sarsıntılar başlayır. Çətin günlərdə ona dostları dəstək olur. 1929-cu ildə tarın bir musiqi aləti kimi öyrənilməsi ləğv ediləndə Süleyman Rüstəmin "Oxuma tar, səni sevmir proletar" sözlərinə Müşfiq belə cavab verir. Oxutar, oxutar, səni kim unudar? Azərbaycan Yazıçılarının Asosiasiyası yaradılanda Müşfiqin buraya seçilməsi bəzi yazıçıları Müşfiqin düşmənlərini narahat edirdi. Yazaydın sən hər aşağı, yazaydın sən. Sovet hakimiyyətinin 15 illi ilə əlaqədar keçirilən yaradıcılıq müsabiqəsində 74 əsər arasında Müşfiqin Səhər poemasının ilk yeri tutması Müşfiqə qarşı paxıllıq hissini daha da artırır. Hüseyin Cavid ona, sənin üçün qorxuram, sən odalufsan, özün özünü yandıracaqsan deyirdi. 1934-cü ildə Yazıçılar İttifaqına üzv seçilən Müşfiqə ev verilir. Şairə göz aydınlığı vermək üçün xeyli yazıçı onun yeni evinə gəlir. Abdulla Şaiq məclisdə Müşfiqə ehtiyatlı olmasını tapşırır. Bundan sonra Yazıçılar İttifaqının plenumunda, dövrü mətbuatda Müşfiqlə bağlı kəskin qərəzli, təhqiramiz fikirlər səsləndirilir, onu xırda burjua şairi adlandırırlar. Yazıçılar İttifaqının yığıncağında Seyfullah Şamilov Səməndər şeirinə görə Müşfiqi tənqid edir. Müşfiq nə üçün Səməndər kimi əfsanəvi bir quşla maraqlanır, amma bizim Sovet quruluşu ilə, Sovet qəhrəmanları ilə maraqlanmır. Şair Mikail Rzaquluzadə Müşfiqi Stalin şeirinə görə tənqid edir. Onu rus dilini yaxşı bilməməkdə, köhnə kitablar oxumaqda günahlandırır. Məmməd Rahim Müşfiqi zahirən Sovet şairi, proletariyata sadiq olmayan biri adlandırırdı. Bunlar Müşfiqin sonunu yaxınlaşdırırdı. 27 may 1937-ci ildə NKVD-nin Müşfiq barədə tərtib etdiyi arajda qeyd olunur. Müşfiq Müsavat Gənclər Təşkilatı ilə əlaqə saxlayır. Partiya və hökumətin ünvanına böhtanlar yağdırır. Azərbaycanın öz azadlığı yoxdur, o Rusiyanın koloniyasında yaşayır deyərək, xalqın arasında narazılıq yaratmaq niyyətindədir. İlk
İyunun 4-ü, doğum günündən bir gün öncə Müşfiqi evindən aparırlar. Evindən Türkiyədə, İranda nəşr edilən kitablar, əl yazmalar, fotoşəkillər və digər şəxsi əşyalar da aparılır. Əl yazmaların içində Müşfiqin atasının şeir divanı, özünün şeirləri, mənzum dramı, məktubları da var idi. Bütün bu əşyalar 1937-ci ilin oktyabrında yandırılır. Müşfiq həbsdə olduğu müddətdə ağır işgəncələrə məruz qalır. Onun sağ əlinin barmaqlarını qırır, dırnaqlarını çıxarırlar. Buna səbəb həbsdən 2-3 ay öncə Ayna Sultanova Müşfiqi yanına çağıranda artıq Cavidi itiririk, onun əleyhinə 2-3 yazı yaz, səni xilas edək sözlərinə, Müşfiqin mənim sağ əlim Cavidin əleyhinə bir söz yazsa, sol əlimlə onu baltalayaram deməsi idi. İstintaqı kapitan Lev Çinman və general Yemelyanov aparırdı. Onlar Müşfiqin təhlükəli cinayətkar olduğunu və xarici kəşfiyyata işlədiyini deyirdilər. Yemelyanov Moskvaya Xalq Daxili İşlər Komissarı Yejova telegram göndərərək dövlət sirlərini satan Müşfiqi Moskvaya göndərməyi təklif edir. Onu həm də millətçi pedagog şükür-şükürlü ilə əlaqədə günahlandırır, şükür-şükürlünün Müşfiqi müsabata cəlb etdiyini deyirdilər. Şükürlü, Müşfiqin bacısı Balaca xanımın həyat yoldaşı idi. Müşfiqə iftiralar atmaqla cinayətlərini artırmaq, Bağırovu da Müşfiqə qarşı çıxarmağa səy göstərirdilər. Şairin ilk istintaqı iyunun 5-də, doğum günündə baş tutur. NKVD ömrünün son günlərini yaşayan şair Hacı Kərim Sanılıya təzik göstərir və Hacı Kərim məcbur olaraq belə ifadə verir. Müşfiq qatı millətçi olub. Hər dəfə mənim iştirak etdiyim iclaslarda deyirdi. Azərbaycan əhalisi başqa millətlərdən fərqli olaraq gözdən salınır. Müşfiq həbsdə olduğu müddətdə özünü sakit, ciddi və alicənab aparsa da Ağa Səlim Atakişiyev Bağırova müraciət edir. Məhbus özünü yaxşı aparmır. Mahnı oxuyur və oxuduğu mahnıda sizi və dövləti söyür. Bundan sonra Müşfiqi təhlükəli cinayətkar kimi xüsusi şöbənin sərəncamına verirlər. Bu şöbənin sərəncamına verilən məhbuslar 5 gün ərzində güllələnirdi. 1938-ci il yanvarın 4-də NKVD-nin rəhbər işçilərindən olan Xoren Qriqoryan Çinmana xəbər göndərir ki, 1109 nömrəli məhbusun, yəni Müşfiqin işi yekunlaşdırılsın. Qaldırda Müşfiqi gözləyirdim görüşü. Arıqlamışdı, rəngi qaçmışdı. Amma özünü çox məğrur aparırdı. Mənə dedi ki, heç lazım yoxdur. Bu yaxınlarda yaqın bıraxırlar məni. Bir neçə ildən sonra biləcəklər ki, biz nahaqdan getmişik. Sən demə, bu son görüş mənim Müşfiqlə axırıncı görüşümdü. Ondan sonra əbədi olaraq mən Müşfiqin üzünə həsrət qaldım. 1938-ci il, yanvarın 5-də şairin sonuncu məhkəməsi baş tutur. 20 dəqiqə çəkən məhkəmə güllələnmə hökmü çıxarır. Bir gün sonra 29 yaşlı Müşfiq güllələnir. Bir versiyaya görə o elə həbsxana kamerasında güllələnir. Cənazəsi palaza bürünür, çörək maşınında naməlum istiqamətə aparılır. Harada dəfn olunduğu bilinir. Digər versiyaya görə isə o Nargin adasında güllələnir və dənizə atılır. Müşfiqdən sonra ailənin də faciəvi günləri başlayır. Həyat yoldaşı Dilbər də həbs olunur. Ağır işgəncələrə məruz qalır. Tək adamlıq kameraya yerləşdirilir. O kameraya yaxınlaşan adamların ayaq səsini eşidəndə çarpayının altında gizlənirdi. Aparlar bayır türməsinə. Vahildə də o qədər adamlar var idi ki, hamısı ziyalı qadınlar, oturmağa yer yoxdur. Gəlirdər oradan təhbir edirdilər, ondan sonra cürbəcür sözlər deyirdilər. O qədər incitdilər ki, birdən mən gördüm ki, xəstəxanadayım.
Hoşumu itirmişim. Əsəbləri pozulduğu üçün xəstəxanaya yerləşdirilir. 1939-cu ilin martında xəstəliyi ilə əlaqədar azadlığa buraxılır. Gəncədə yaşayaraq orada müəllimlik edir. 1990-cı ildə əsəb pozğunluğu və şəkər xəstəliyindən dünyasını dəyişir. Müşviqin bacısı Balaca xanım 6 il müddətinə həbs edilir və Arxangelskə göndərilir. 1948-ci ildə ölkəyə qayıtmasına icazə verilir. Böyük bacısı Böyük xanım həbs edilən zaman benzin tökərək özünü yandırır. Bir versiyaya görə Müşviqin qardaşı Qazaxıstana sürgün edilir. Digər versiyaya görə isə o ad və soyadını dəyişərək Lənkəranda yaşayır və gənc yaşda vəfat edir. 1956-cı il mayın 23-də ölümündən 18 il sonra Müşviqə bəraət verilir. Qərar verilir ki, onun yaxınlarına şairin müsadirə edilmiş mülkü və ya mülkünün dəyəri qaytarılsın. Bacısı Balaca xanım bundan imtina edir. Müşviq bəraət aldıqdan illər sonra Dilbər xanıma bir məktub gəlir. Məktubda Müşviqin güllələnmədiyi 1939-cu ildə mərəzədə vəfat etdiyi yazılmışdı. Bir neçə il öncə Puta qəsəbəsində qazıntı işləri aparılan zaman Müşviqin qalıqlarının tapıldığı xəbərləri yayılır. Həmin qalıqlar Londona ekspertizaya göndərilir. Amma ekspertizanın nəticəsi ilə bağlı hələ ki məlumat yoxdur. Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamları ilə Mikail Müşviqin 100 və 110 illiyi xüsusi ehtiramla qeyd edilib. Mən necə çəkim?